Zəngilanın Ağalı kəndində Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdış, pozulmuş hüquqlar və onların bərpası mövzusunda konferans keçirilib. Konferansda Baş Prokuror Kamran Əliyev bildirib ki, ötən əsrin əvvəllərindən başlayaraq ermənilər ölkəmizə qarşı absurd torpaq iddiaları qaldırıb, məqsədyönlü etnik təmizləmə, soyqırım siyasəti yürüdüb. Nəticədə 1 milyondan artıq soydaşımız yurtlarından didərgin düşüb. 1994-cü ildə ölkə əhalisinin hər 7 nəfərindən biri qaçqın veya məcburi köçkün statusu daşıyırdı. BMT'nin qaçqınlar üzrə Ali Komissarının Azərbaycandakı nümayəndəsi Guido Ambrosu qaçqın və məcburi köçkün məsələlərinin müasir dünyanın ən ağırlı problemlərindən biri olduğunu qeyd edib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev isə diqqətə çatdırıb ki, işğaldan azad edilən ərazilərə geri dönmək həsrətində olan soydaşlarımızın qayıdışının təşkilini qarşıda duran əsas vəzifələrindən biridir. Biz bugün sizinle bir yerdeyik, buradayız. Ve artık bizim məcburi köçkünlerin öz doğma yerlerine, ev obalarına qayıtması prosesi başlanmıştır. Bütün bunlar bizi sevindirmeyə bilmez. Biz bunlara göre sevinirik. Ve aynı zamanda kədər hissi de bizi buyuruyor. Yəqin ki, özünüz gələndə gördünüz. Yol boyu baxanda, dağıdılmış şəhərlərə, kəndlərə baxanda biz hansı Azərbaycan xalqına qarşı törədilmiş cinayətlərin, vəhşiliklərin biz şahidi oluruq. Azərbaycan son 30 ildə ağır sınaqlardan keçib. 10 minlərlə Azərbaycanlı torpağından qaçqın və ya məcburi köçkün düşüb. BMT həmin şəxslərin yenidən öz şəhərlərinə və kəndlərinə qayıtmasına dəstək olacaq. Zabuq və Süs kəndləri sakinləri ilə geniş görüş keçirdik və tam məsuliyyətimlə sizə bildirmək istəyərdim ki, bir nəfər kimi hamısı öz doğma kəndinə köçməyi arzu edirlər. Hər biri öz kəndlərini bir daha yenidən dirçətməyə hazır olduqlarını bildirdilər.